belə deyim, mən lüks həyatın nədirsə də mən onun yanı ağzından tutmuş deyilsin. Yaşamışam. Yaşamışam və yəni mən Türkiyədə mənim elə mən vəziyyətlərim, elə imkanlarım, elə şəraitlərim olub ki, nə olsun, bu gündə heç nə. Yavr kayf eləmişik də, yəni bax, pulumuz olub, imkanımız olub, pulumuz olmuşsa da yeri gəlib gedib elə bariqanı da vurub əlimdən temasını almışıq. Eləmişik, girmişik bariqa demişik, sən bunu satsan bunu verməlisən, bizə əziyyət çəkir, bizi zəhərləyirsən. Yeri gəlib döymüş yerindən qalmışıq, yəni eləmişik. Ama yol o yol dölünmüş Nizat. Mən Quranın dostum, mən sizə baxdım yani. Sizdən mən maçı. Yani vaxt var idi ki, məncə bariqalar bizim adımızı eşidəndə titr əsirdi ki, ay bunlara təmazat verməyim. Nəminə başımız ağrıyaq, qorxurdular ki, yani döyürdü, eləyirdi. İndi ama o döyüb söylediklerimiz, indi mən öz adımdan deyirəm. Bugünə kimi indi mən yığıram deyirəm, mən qadan ağarsan qadanlam. Halbuki qadanlam sözünə də layiqdir. Bir şərəfsiz. Damatın balalarını qırdılar. Neçə dənə mənəm deyən oğlanları qırdılar. Mənim kimi elə oğlanları elə narkotik elədimsə elə məni də elə qırdı qadınım. Zirzibilin ölkəmizdə satılmasına dəstək olan, satılmasında əli olan hər bir kəsin Allah bəlasını versin. Bax bu cür anaların gözü yaşlı qalır. Nisiryoznu kayıfdır. Allahın dostu necə kişi niyə düzdür bura, düzdür. Ay sağ qurbanım, anam məndən də pis insanlar görüb səndə. Kişiyə yaraşmır bu. Kişiyə niyə yar? Ay kişi bilsən kimdir? Allah bəxtiyara qanı rəhmət eləsin. Deyə 2 dənə çörək alıb apar evinə. Kişi də eləsən sən. Düz deyir də anar qadana. Bugünkü gün mən 2 dənə çörəyi bununla aparmasını bariqəyə verirəmsə də Allah mən yemirəm, mən sən ye. Deyirəmsə də, bugün mən hansı kişilikdən danışayım. 5 dənə söhbət düşəndə hansı o oturaq dənə düzgünlükdən bir dənə danışaq. Düzdür qardaş. Salam aleykum. Salam. Nətər sizdə var mı? Salam. Çıxdım, getdim Türkiyəyə bu ağır vəziyyətdə. Dedim də canımı qutarıram, getdim orada düz mənbəyə düşdüm. Də düz eləyib sinə düşdüm elə. Getdim orada da, mən bu kakosu, mən gəldim burada gördüm də kakos belədir. Türkiyədə orada onlar eroin deyirlər. Yəni orada da çox pis baxırlar da indi eroinə eləyən adama. Mən özüm də pis baxırdım. Çevrəm yəni imkanlı adamlar idi. Özümün güclü imkanım oldu. Türkiyədə mən qəşəy mənim imkanım öz orada maşın al ver eləmişəm, motosiklet al ver eləmişəm, yönətim bina işində işləmişəm. 210 dənə bina var idi. Hər ay mən onlardan 150 TL, 200 TL pul alırdım. Ayın belə yox belə gəlirdi. Yəni orada işte, kokainlə başladım. Getdim düşdüm mənbəyə. Başladım birinci kokaini iləməyə. Ondan sonra kres var, daş var. Daşdan başladım. Yəni elə bir narkotik yoxdur ki, yəni mən onu istifadə eləmişəm. Hamısından da eləmişəm. Heç hansından da xeyir tapmamışam. Hamısından da ziyan tapmışam. Sən elə kurğunda elə bir nəfər eləmək elə sən minusdur. Yəni bir də belə əlin belə dəyməyə görə, bataqlığa görə birinci elə barmağını vurursan da, əlinə vurursan da, elə əlini vurmaqla yavaş-yavaş sən elə çəkir o bataqlığa. O belə çavalıysan, əlini belə atsan, çıxanmırsan o bataqlıqdan. Elə yenə bax biri səni aşağıdan, ayağından səni çəkir. Sağ ayağından bayan çəkir, kakos çəkir, sol əlindən patı nəşə çəkir. Sağı çıxardısan deyirsən, işte, kakosdan, patıdan canım qurtardı, sol ayağını girib dərmandan nəşənin içindədir. Ya dartıb çıxardanmısan da, yani ya dartıb çıxardanda ya iki ayağın olmur, ya özü o qədər ölümdən qayıtmışam Allahım olsun. Elə olubdur ki, istifadə eləmişəm, aynan qavana keçmişəm, gözümün qarasını axtarmışam. Gözüm odun bax da, yani qorxmuşam ki, ölürəm. Mən 3 dənə maşın yemişəm, 3 dənə maşın satmışam. Bax, hamısı bax bu zibilə gülə. Hamısı bax bu zibilə gülə. Ondan sonra bak, bu divanda başımı oradan qoyuram, partlamaya düşürəm, yatamıram, yerə gedirəm. O kuxuna Allah şahididir, o kuxunada mən nələr çəkmişəm, nə zülümlər çəkmişəm ki, mən bu zülümdən canımı qutaracağım. Amma qutaranmamışam da yani, çıxamamışam. Tək qutarmaq mümkün deyil. Qutarmaq deyil. Yani, bak, çevrəmi də dəyişmişəm, şey olubdur, yenə o 5 dənə dostu eləyən də, yani onun adı, yani istifadə eləyənlər də, yani sən nətər, yani dost deyəndə, yəni, nədir, narkotik istifadə edənin dostluğu olmur. 10 ildən sonra ata olub, uşağı olub, ha?
Allah o uşağı verdi bizə. Allah verdi onu. İyidən... Uşaqda bir kusur falan yoxdur, sap sağlam. Gətirin uşağı da, baxın. Gətirin, hə, gətirin, baxaq. Ay Allah. Allah bizə verdi bu nimət. Çox şükür Allahıma, çox şükür. Hə, şükür. Bəyəri çox, nə tərəb, xeyridir, uzuludur. Allah atasına da düşər olsun. İnşallah Allah. Cəmi, nə bir uşaq istəyənlərə Allah versin uşaq. Amin, amin. Yox, heç bir, yəni bir narazılıqdır, yox da sağlamıqdır. Hər şey yaxşıdır. Mən Varavskoyunda görmüşəm. Mən Tavskoyunu da görmüşəm, hər üzrə həyatını bax görmüşəm də, bax özüm belə bir çıxmasın, ortalıqda dolmuşam vaxtı ikən. Yəni elə bir insanla, elə bir oğlanlar gəlibdir ki, Türkiyə məyanma, heç hansını boş qaytarmamışam, imkanım olub hamısına dəstək olmuşam. Amma bu narkotik kişi işi dölü, Allaha anır olsun deyirəm, bax açıq deyirəm. Yaxşı, bax qısa konkret deyirəm, kim nətər də başa düşürsün, narkotik, yaxşı oğlan narkotik istifadə eləməz. Uysana kurbanım. Hadi can. Acırsan ha? Verim ama ça. Tamam. Öyle kutunu. Ne acıysan? Sen ne kadar aşağı kutu ha? Tamam. Bak dostlar, Gəncənin neye hoşuma gelir? Burada o tin, bu tin hamısı birbirini tanıyır. Hay deyəndə hayına, vay deyəndə vayına yetirlər. Bak, eşidə bilər ki, belə bir qardaş əziyyət çəkir. Görsən Ziya, oturdur şükür elə və şanslı insansan. İnşallah. Tamam, tamam. Ay, verən Allaha qurban. Mən nətər əziyyət çəkirəm. Heç bir anıya arzulamıram, heç düşmanıma da arzulamıram. Tamam. Çox şükür ki, sizin kimi oğullar bizim uşaqları düz yola çəksin. Mən sizin qarşınıza valla baş əyirəm, əllərinizdən öpürəm. Sabit sizin əllərinizdən öpürəm. Yəni bizim uşaqlarımızı bu yoldan çəkindirirsiniz, düz yola çəkirsiniz. Bizim bu gözyaşlarımız axır, mənim kimi milyon dənə analar var. Bəli, bəli. Bizim o gözyaşlarımızı yıxsa, bəlkə bir dəniz olar, Xəzər dəniz olar. Can, bak, o dənizdə boğulsunlar həmin oğlanlar, həmin o insanlar, bu cavanları pis yola çəkən insanlar, bizim gözyaşımızda boğulsunlar, ölsünlər. Bizim bağlarımızı niyə bu yola çəkdilər? Sizə qurban olun, çox sağ olun, çox sağ olun. Yaxşı olacaq ana, inşallah ki mənə bir də zəng eləyərsiniz, nə vaxtsa mesaj göndərərsiniz ki, oğlum artıq bir ildir, iki ildir, sağlamdır. Mən də sizin bir oğlunuz, biz də sizin bir oğlunuz, övladınız. Allah sizi ailənizə, valideynlərinizə başa kimi versin. Sizin kimi oğullar var olsun, var olsun. Çoxalın, çoxalın sizin kimi oğullar. Sağ olun. Belə xəstə olan uşaqları da düz yola çəksin. Çox sağ olun. İnşallah, bir ildən sonra inşallah o gün arzulayıram ki, zəng eləyəsiniz ki, bu stolda, bu evdə qonaqlıq verirəm, Ziyanın bir ilidir ayaqlığının. Dən stolunun başındasın. İnşallah, gələrik. Sağ olun. Gələrik elə qardaşlarla bir yerdə. Qaqalarımdır mənim, Allah sağ olun, sağ eləsin. Allah sənin canını sağ eləsin. Sağ olun. Çünki gəlibsən, xoş gəlibsən. Sizi ona görə göstərirəm ki, qoy görsünlər üzvüzü, cizgilərinizi, simamızı. Qoy tanısınlar Gəncə əhalisi. Yəni, görəndə eləyəndə qoy yaxınlaşsınlar ki, balama kömək eləyin. Gəncə əhli, Gəncə ətrafı, regionlar. Addım atın, zəng eləyin, zəng eləyin. Ən azından bir nömrə qoyacaq, prosto zəng eləyin də. Zəng eləyin, deyin ki, nə olan yerdir, nədir. Bir zəng eləyin, çıxış yolu axtarın. Mən bir dəfə zəng elədim, hələ də onda. Düz deyim, Maksuddin Cahdı, yəni uşaq dostlarım. Bir dəfə elə-belə zəng elədim, hələ bunlara deməmişdi. Dedim, qoy bir dənə zəng eləyim. Bəyək onu deyirəm, mən elə bir səmmiyyət qurdular. Ay, danışdı, mən yüzümü görməmişəm. Yə, bax, and olsun Allah, nə onları mən gördüm, nə də mən. Yəni, telefonda bir 30-20 saniyə çatanda gördüm ki, elə bildim, rahatlıq tapdım. Rahatlıq tapdım, yəni psixoloji olaraq o qədər bədənə işlədi sürü. Yəni, bir anlıq dedim, elə bir doğma qardaşımdır, xalam oğlu, əmmi oğludur o insandan. Bax, deyirəm ki, gəlməyə imkanım yoxdur, deyə qardaş, maşını göndərək, gələk, biz sən gətirək. Lap gələmirsən, gələk, oturaq, deyə özümüz deyə söhbət edək.
Yar saydığımız yar əğyarmış, əğyar bildiyimiz kəs yarmış. Çox görəcək günlərimiz varmış, başımıza qəstən dolandı dünya. Başımıza qəstən dolandı dünya. Şahları taxtdan salandı dünya, yalandı dünya, yalandı dünya. Verdiyin əldən alandı dünya, yalandı dünya, yalandı dünya. Şahları taxtdan... Hamıya görə, hamıya görə yan sağlayacaq. Elə babama görə də sağ görə. Bugün iki gündə yana sən mənə başındasan sən, bəsdir. Maksud qardaşımız çox gözəl dedi ki, dualarınızı əsirgəməyin. Hər saniyə, hər saniyə dua eləyin. Bu işdə əziyyət olan hər bir insanlara. Şahla tac verdi, taxtın apardı, alçaldı, alçalandı dünya. Alçaldı, alçalandı dünya. Şahları taxtdan salandı dünya, yalandı dünya, yalandı dünya. Verdiyin əldən alandı dünya, yalandı dünya, yalandı dünya. Şahları taxtdan salandı dünya, yalandı dünya, yalandı dünya. Verdiyin əldən alandı dünya, yalandı dünya, yalandı dünya. Eşq olsun Gəncə və Gəncəlilərə. Bizdə sabah yıxılanı baltalanır. Ay sağ ol ha, yanındadılar da. Bizim regionumuzun hamısı yana şeydir. Azərbaycanın obşi regionumuz yaxşıdır, amma Gəncəmiz daha fərqlidir bizim. Bax, Allah'a şükür, bax, bu bosta insan, bu da mən xəcalət çəkirəm, bu bosta insan, yani şeydir. Ya Allah! Bax, indi mən bu dəqiqə bu saatda mən tem axtarışındaydım. Onu yığsam, bunu yığsam. Ay, sağ ol. Ki, so, canım qurtardı. Canım qurtardı. Çox şükür. Allah səndən razı olsun. Sağ ol, sağ ol. Allah sağ ol. Hamımızın, hamımızın. Gəncədə bir dənə də bu cür mərkəzlə reabilitasiya. Bir dənə Bakıdadır, bir dənə də rayonlardan, bir dənə Gəncədədir. Görürsüz, bizim Gəncəyədə narkotik də yaraşmır. Nə biz İmam Hüseyin şəhəriyik. Ay, yaşa. Allahın olsun bizim İmam Hüseyin. Müqəddəs yerdə, müqəddəs şəhərdə yaşayırıq. Bizim Gəncəmiz belə olmuyor deyə. Gətdilər bizi qırdılar. Belə deyəndə İran yıxdı qaqa. İran elə bizim belimizi qırdı. Belimizi qırdı deyəndə yəni narkotiklə şey elədi də. Yəni Allah bəlalarını versin. Amin, onu amin. Satanın, satdıranın, ona paddeşka verənin, nə bilim, bu narkotik temasında kim kimə paddeşka verir ya sat, satdıranın elə nə bilim, Allah elə canından versin. Burası da artıq əl söz demək istəyirəm, burası da alınmır, burada deyəmirəm. Çatdıq. Əvzu billahi, şeytanı verir, bismillahirrahmanirrahim. Ya Allah, ya Allah. Buranın havası adamı sağlar. Bir də sənin buradan 6 aydan sonra gəlib çıxardacaq, aparıb anava təhvil verəcək. İnşallah, mən inşallah. Yəni o günü çox gözləyirəm. Allahım versin, Quran rəhbər. Allah sənə var eləsin. Sağ ol. De, amin. Amin, necəsən? Ha? Xoş. Sağ ol. Yaxşı. Yaxşısa? Hə, şükür. Amin, maşallah. Amin qardaşımız haqqında birazdan indi söhbət eləyəcəyik. İnşallah. Artıq neçə vaxt fəaliyyət göstərir bura? Bir il, iki aydır. Bir il, iki aydır fəaliyyət göstərir. Yəni, nəticələriniz var, sağalan... İki ay yox, bir il, dörd ay. Bir il, dörd ay. Hə, hə, bəli. Sağalanlar var, nəticə. 10 nəfərdən yuxarı, bugün üçün də bir il, iki ayın elə bir mərkəzimiz açılanda, məsələn, bir il, iki aydan söhbət gedir ki, 10 nəfərdən yuxarı adam var ki, bugün üçün də mərkəzdədirlər, məsələn, çöldə də olan da var. Gedək. Gedək bir səri ilə tanış olaq, ha? Keç, keç, keç. Neçə vaxtdır burdasan? 9 ay. 9 aydır. Maşallah. Simenə çoxluq. İşçi kimi. Əla. Allah. Maşallah, maşallah. Allah heç kimə göstərmə. Pis bəladır. Bəli. Eşitdim, qardaşlara demirsən ki, məni evləndir. Ha? Maşallah, evlənmək istəyirsən? İnşallah. Allahın kərəhliyinə. Can, can. Bugünə qədər həyatım
bədvaq çətivindən salan həyatım gözə çəkər. Sağalacaq mı? Amin inşallah. Özünə inansa, bəli, sağalacaq. Programı qərəzi yanaşmasa, program dediklərindən durub olsa, inşallah sağalacaq. İşte gör nə deyir? Deyir ki, programın dediyinlə, qardaşların dediyinlə oturub dursan, sağalacaqsan. Əslində biz həmişə sağalmalıyıq. Həmişə həyatımızda program olmalıdır. Həmişə, bəli. Bəli, həmişə. Çünki bu ölənə qədər bu xəstəlik bilən mübarizə. Maşallah, gör necə gözəl danışır, necə bilikli, bəli. Canım ay amin. Ürək də ürək, ürək, ürək. Eşk olsun Gəncə və Gəncəllərə. Qardaşı üzvü düşə bilər? Harada? Harada? Bəh, bəh. Yerini görsə də amir. Harada ürəyin istəyir, ha amir? Bəh. Amirlar da məsləhət görsə də. Harada mən? Rahat. Harada yatır amir? Burada. Harada? Birinci mərtəbədə, hə? Sən harada yatırsın bə? Mən ölüm. Hə, işçi otağında yatırsan. Hə. Stajı buradır. Stajı buradır kimdir? Amin. Fiso, amin oldu stajı buradır. Qəşəng. Qəşəng də otaqdır. Bura qədimi stildə olan bir otaqdır, hə? Çoxdanın remontudur, təmiridir. Hə, bu... Deyəsə ustalar işləmir, rəssam işləyir. Rəssam işləyir. Əlindən bilmiş. Əla. Qoz ağazından hər şey, taxtaların hamısı qoz ağazı. Bu köhnə prezidentin evində olan mebellərindən. Elçi bəyin, hə? Allah rəhmət eləsin, hə? Görürsən necə yerə gəlmişsən? Təşəkkür edirəm. Allah canlarını sağ eləsin. Qapıdan heç kim maddiyyata görə qayıtmayıbdır. Yəni, biz də başa düşürük ki, cəmatda da çətinçilikdir. Bugün üçün də burada gördüyün insanların ayı, hamısı gənc uşaqlardır. Amma 3 il bundan qabaq, hamımız hərəmiz bir tərəfdə idik. Üçüncü gündə köməklə, dəstəklə, xidmətlə əlimizdən gələni eləyirik. O həzzi mən belə olur. Balıq tutanlara oxşuyursan, Əşə. Neyini deyil, vardı orada dişlər. Göməndə bir sənin ailə nəfər oldu. Mən? Loading geriyə yüklənir. Göməndə 99 yə buranın 1% aurasını tutdum mən buranın. Sən... Haqqı da yana sağ olun. Bu da Allahın ilahı qız mənə. Əlbəttə ki, onu mən hiss elədim bax. Maksud müsət qardaşımla məhsul. Bu otaqda qalsan, ha? Bəli. Nə gözəl otağın var. Burada yatırsan, ha? Burada yatırsan? Bəli. Bax, şəkilini göstərirəm Nicat qardaşımızın əvvəl necə olub, indi necədir. Artıq neçə vaxtdır müalicə alıb sağalmışsan? 2 il 6 aydır, 30 aydır. 30 aydır, neçə il idi istifadəçi idiniz? 14 il. 14 il. 4 il yüngül dərmanlarla, amma bütün narkotik növlərlə istifadə eləmişəm, 14 il. Və bugünkü gün Gəncə Rehab Rehabilitasiya Mərkəzində nə kimi fəaliyyət göstərirsiniz? Program rəhbəri. Öndə gedən. Öndə gedən. Bəli. Maşallah olsun, maşallah olsun. Sağ olun. Mən də sağ olun, gəldim Gəncəyə. Özümə bir missiya kimi, vəzifə kimi gördüm ki, yəni əlimdən gələn xidməti axıra kimi, sona qədər davam edəcəm. Həm sağ alırsan, həm sağ alırsan. Eşq olsun, eşq olsun qardaşım. Bir də sağ əl biçək başına, sağ əl biçək dostum. Mən də qəşəng, gözəl. İnşallah hər bir yerdə dəstək, hər şey yaxşı olar. İnşallah. İşinizdə olun. Salam əleyküm. Ay, əleyküm əsalam. Ziya hardadır? Ziya Gəncinski var. Ziko Gəncinski var. Ziko Gəncinski. Allah istibar eləsin qadana. Nə tərsən? Gözəlləşdin. Süper. Ürəyin istəyən kimi o vəkildim, sağ olsun, və ya çimdim elədim.
Rahatlaşdım. Hər cür şəraitdən də yararlandım. Gəcək qalır. İçdiyir parnoy. Haa. Xəstələnməz. Soyuq sudan çıxıb. Oblivani olur da burada. Çox rahatdır. Nail, buranın haqqı deyil. Mən belə təsəvvür eləmirdim. Ana buranı. Deyirdim ki... İndi anan da görüb sevinəcək səni, qaqa. Görsün, sevinəcək. Gözəllikdə, qəşək. Rahat olmasın. Qardaşlar hamısı buradadır. Hər şey süperdir, əladır. Amun vasmisinə, zadına bax. Yadə istifadə edəmdir. Əla, əla, əla. Qəşək. Gəlin, parnoy, parnoy. Ayrılmaz burası. Ay sağ ol. Bağla kapını geçeyim. Hayatım bir onun zorunda geçeyim. Can ayrılır. Evet, tamam bağlı. Ne kadar mı? 5 ay kadar, bir ay istedim. 6 ay kurorttasan da kaka. 6 ay inşallah. Bir ömür Allah koysa kurorttaya. İnşallah. Ayak da bir güne layık olmalıdır özü ne edilsen de. Meyveden ye kaka inşallah. Nuş ele. Gazi ömürler. İnşallah. 6 ay prosesten sonra düşecek de aşağıya. Aşağıda da adaptasiya dövrü olacaktı. Aha. İnşallah ondan sonra da özünü seçim. Mən rehabilitasiya gedəndə bu boyda qalmağı fikirləşmirdim. Ancaq getdim, gördüm başqa hava, başqa bir gördüm prosesdir. Mən özüm öz seçimimlə qalmışam bugün işimdə də həmçinin. İnşallah özü də bir müddətdən sonra, o sağlam düşüncə gələndən sonra özü nəyin düz, özü nəyin səhv olduğunu, özü də qərarını verə biləcəkdir. İnşallah ona da vaxt lazımdır, zaman lazımdır. Biz gedirik. İnşallah səni təhvil verirəm, Maqsud qardaş, gələ Gəncə rehaba. Allah səndən razı olsun, ayağına boluna sağlıq, sən də zəhmətin. Sağ ol. Biz də gedək, yolumuz uzaqdır, Bakıya gedirik. İnşallah gələcəm, dəyişikliklərini izləyicilərə təqdim eləyəcəm. Maqsud qardaşımın, Gəncə rehabın əl işini göstərəcək görək nə edir. Sağ ol, Allah sən var eləsin, Allah sən balanı saxlasın. Sağ ol. Allah sən qorusun, daimi xoş nəzərində saxlasın. Sağ olun, şad oldum, çox sağ olun. Qardaş, sağ olun. İnşallah. Özvə yaxşı var. Daha da yaxşı olacaq. Qıraqdan çox fərqlidir də. Yəni bax mənlə bu qapıdan elə bir bayaqçı gələn ziyatla indiki ziyatla hiss edirəm ki tam fərqli var da. Yəni bu auranı, bu qardaşların belə can yandırmağı elə içəri girdim elə boyda bir rahat bir 30-40 nəfər deyək də. Yəni var da elə qardaşlar əziyyətçi elə onlarla bir dənə mən salamlamağı elə mənimlə sağalmağım. Can. Allah yəni haqqı deyirəm. Bax heç nə bilmə Allah xatir. Bax Allah şahiddir ki çəmmi qəbdən deyirəm. Yəni bu qapıdan elə sağ ayaqmaqda bismillah deyib girməm elə buranın aurası ilə mənə sağaltdı. Sağaltdı. Gör hələ gələcək. Gör hələ istəmi mən bir gün neş buradadır. Mən 2 saatdır mən buradayam elə bir 2 saat elə bir mən tam fərqli bir yerdə olmuşam da yəni. Bir şeyə peşmanam ki çox gec qalmışam mən bura gəlməməyə. Qismət. Sağ olun. Özünüzə yaxşı baxın dostlar. Sağ olun. Sağ olun. İnşallah.